Assalamu alaikum. Mənim ismim Şanəzər Süfərbək. Bu gəncdən mən. Hazırda okub başlağanıma bir ay oldu. Mən dəsturləşin təliyənim səbəbi, məsələn, hazırda zaman tələbi texnologiya oturtdu. Bundan məsələn 5 il ya 10 il keyin okutuculuq həm məsaxədə ucu internet gərək boladı. Ucu həm mənərsə internet bilən bağlıq boyut getdi. Şunun üçün mən məsaxəni təllədim. Mən web dəsturləş haqqında əvvəldən izləngən mən, qıdırğan mən, ləkin bizə də məsaxə boyutu öyrətələdən yer yox idi. Yəkin də açıldı, datanam. Yəkin də işittim, bir dostum gəl bürvədi. Şu aittim, web dəsturləş var, şöyrə geyənin yaxşı, sən özün yaxşı internetdən qıdırabürsən, damırlan yox, düşünməsən dedi. Əvvəldən şunu nə idi, özür, internetdən qarar edim, qıdırar edim, nə olukunu görəsən, örgən gənlərsələrimi yazıb çıxaman, kopya etib oturar edim lan. Hazır məsələn, bir əgəndə nə o nərsəli ki, düşüntürüb damladan düşünməyən nərsələrimi sorab, ucu özüm bilgən nərsələrin düşüntürüşü mümkün lan hazır. Bu saxan qiyin də boylaq edim. Ləkin, şu saxanın içinə girgəndən ki, nə olukunu düşünüb başlaqandan ki, ucu saxa asallaşıb baş işidir. Okulanın sayın asallaşadı. Lekin okumasan, bəzi bir qiyinlik çakala verədi. Arzunu, maqsədini kətta qılıb qoyuş gərək. Əgər yetə ölməsən, yəni, maqsəd kətta boğan hesabına köprak nərsə yerişəsən. Əgər maqsədini, mən 5 ildən ki, mükəmməl dəsturşəyə bulmasın, qaysıdır bir kampaniyada işçi bulamanda bu qədər olmasan ki, sən işçi bulasandan qayq getəsən. İşçi buldunmi, şurada toxtisən. Maqsəd özün kətdə bir kampaniya açıb, top kampaniyalarla rəqabətə erişiş dərəcəsində buluş gərək. Gərək olsa, ötübəm geçiş gərək. Mən motivasiyaladan şəxslərim bula, Steve Jobs, Jeff Bezos, Bill Gates, şu kəbi adamla, noqa desə, onlar əvvəldən Şusaxada boğarlar, da Şusaxanı olanı özlər yaratqarlar. Məsələn, əvvəldən damaşlı kompüterlə boğan, ləkin bu nərsəni mükəmməlləşdirib Steve Jobs yaratqar. Həmmə nərsəni mükəmməl bolşunu haqlağan. Adama müşünnüm bolşu gərəkdən. Bir saxaya girildi mi, şu saxa mükəmməl öyrənib, şu saxada en yukarı çoxqığa çıxışı gərək. Kəsib tərləşdə həmişə özünə yakadon kəsib tərləş gərək. Yakadon kəsibdə adam muvaffaqiyyətə erişədi.